Bakıda ilk dəfə keçirilən Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalının Azərbaycanın Müstəqillik gününə təsadüf edən 3-cü günündə Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan iştirak etdilər. İki ölkənin dövlət başçıları, həmçinin birinci xanımları Mehriban Əliyeva və Əminə Ərdoğan Teknofest Azərbaycan Festivalının keçirildiyi məkana gəldilər. Türkiyənin Baykar şirkətinin texniki direktoru Səlçuq Bayraktar çıxış edərək festival barədə məlumat verdi, tədbirin Azərbaycanda yüksək səviyyədə təşkilinə görə minnətdarlığını bildirdi. Dünya şöhrətli alim, Nobel mükafatı laureatı Profesör Əziz Sancar çıxış edərək Azərbaycan-Türkiyə qardaşlığı və dostluğunun əhəmiyyətini vurğuladı, Teknofest Azərbaycan Festivalının təşkilinə görə minnətdarlığını ifadə etdi. Sonra Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Türkiyə Respublikasının Prezidenti Rəcəb Tayyib Ərdoğan çıxış etdilər. Çıxışlardan sonra festivalın müxtəlif müsabiqələr üzrə qaliblərinin mükafatlandırma mərasimi oldu. Mükafatı qaliblərə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, Azərbaycan Prezidenti İlham Əliyev və Nobel mükafatı laureatı Profesör Əziz Sancar təqdim etdilər. Daha sonra prezidentlər və görkəmli alim xatirə fotosu çəkdirdilər. Dövlət başçılarına və Əziz Sancara Teknofest Azərbaycan Festivalının xatirə hədiyələri təqdim olundu. Əziz hocamıza da hədiyəmiz var. Birinci xanımlar Mehriban Əliyeva və Əminə Ərdoğan, həmçinin Süməyyə Bayraktar və Arzu Əliyeva xatirə fotoları çəkdirdilər. Sonra hər iki qardaş ölkənin rəsmi nümayəndələri birgə foto çəkdirdilər. Mərasimdən sonra prezidentlər İlham Əliyev və Rəcəb Tayyib Ərdoğan, həmçinin birinci xanımlar Mehriban Əliyeva və Əminə Ərdoğan sərgi zonasındakı pavilyonlarla tanış oldular. Teknofest Azərbaycan Aerokosmik və Texnologiya Festivalı çərçivəsində Azərbaycan və Türkiyə pilotlarının iştirakı ilə keçirilən aviyaşou bu mötəbər tədbirin ən yadda qalan hadisələrindən biri oldu. Prezidentlər İlham Əliyev, Rəcəb Tayyib Ərdoğan, birinci xanımlar Mehriban Əliyeva və Əminə Ərdoğan, o cümlədən hər iki ölkənin rəsmi nümayəndə heyətləri və festival iştirakçıları aviaşounu izlədilər.